Assalomu alaykum. Mana adım Bahadır. Familiyam Bekpulsinov. Mana Data o'quv markazida buxgalteriya kurslarini qatnayman. Bu 3 oylik kurs. Mana hozir beraganim 1 oy bo'ldi. Mana endi o'zim maqsadim kelajakda o'zim firmam, korxonam ochish va tadbirkor bo'lish. Bu tadbirkor har bir tadbirkor men o'ylaymanki buxgalteriyani bilishi kerak. Chunki korxonada yoki firmada xo'jalik operatsiyalari bajarilib turiladi. U hujjatda akslantiriladi va bu tadbirkor bu hujjatlarni o'qib bilishi kerak. Shuning uchun tanlaganman. Bu yerda mana ko'plab do'stlarim o'qib ketdi buxgalteriya darslarini va ularning fikrlari ijobiy edi. Ular menga bu yerni tavsiya etishdi. Dars jarayonlari zo'r. Endi boshunda 2-3 darslarimni o'zi yaxshi tushunmadim, doğrusu qiynaldim. Lekin hozir vaqt o'tgandan keyin uje bu narsalar shot bo'ladi, provodga barish bo'ladi, ular hammasini o'rganib ketdim. Hozir zo'r, o'zimiz Damullamiz Faxriddin Damullaham, o'rgatish uslublari zo'r, ajoyib. Har bir o'quvchini o'quvcha o'rgatishni biladi, chatib o'rgatishni biladi. O'quv markaz odamni o'zini tortadi. Yo dizayn jihatdan, boshqa narsa, texnika jihatdan ham boshqa o'quv markazlariga qaraganda ustunligi bor deb o'ylayman. Bize özlerimiz hardık oluşumuz için coffee breaklerimiz var. Boş vaxtımızda gelip kitap okuşumuz mümkün, ya ki özlerimizi işlerimizden şoğulanıp geçişimiz mümkün. Ben bizim boş vaxtlarımda İngilizce kitaplarını okuşu yaxşı göremem. Bu her temallama yerden beredi. Özüm yön alışım, iktisadiyat yön alışı. Ben bizim Urgenç Devlet Üniversitesi'ne, Turizm İktisadiyat Fakültesi'ne iktisadiyat yön alışını okuyman. Özümü yön alışım şu iqtisadiyyat boğanlıq üçün iqtisadi kitablarını oxuşa hərəkət etəmək. Həyatdəki ən mühüm nərsə bu maqsada boğulğan işanışını yox etməslik. Hər bir maqsada erişişdə qiyinçılıq boladı. Doğru, qiyinçılıqlara ən işdə motivasiya başqala yerdən bərişi mümkün, ləkin motivasiya bir günü var, bir günü yox. Bu motivasiyadan görə insan şu maqsadına erişişdəki məcburiyyatını xıs qılışı gərəkdə bolima. Çünki bu məcburiyyətini xıs qılış heç qəsən yox almaydı. Yəni, motivasiyyəni yox alıb getməydi. Gələcəkdəki aliyyə maqsadıma toxtaladan basaq, mən gələcəkdə özüm tədbirkarlı aytqanım bir tədbirkarlı buluşunu maqsad qılıb qoyubman. Bir yerdə, məsələn, tədbirkarlı bulamam dedim. Cəxan bazarına çıxış, Özbekistanda sıfətli zor maqsulatlarını işləb çıxarıb, Cəxandanam özlərimizə Özbekistanlı, Özbekistanda həmçün yeni nərsələ işləb çıxarılışını mən ispatlaq bəcəkmək üçün. Bir ara gəl-gənimdən ki, mən özü köplət dostla artdırdım. Özümüzə Faxriddin Damulladan köplət biznes haqqında məsləqatlı aldım, məlumatlı aldım. Özü mən iqtisadiyyatın içinə kreatorma, yəni köpləb mən universitetdən böləyik, bir dənəm köpraq məlumatlı iqə buldum bir dənəm.